qəhbə yığını. Heyvanabad hissədən ibarətdir. Ya qəhbə olmalısan ya da peysər. 4 qanun var da Donduran dağı, Sidbastı səhrası, Döşərası kəndi. Bu testlərdən keçməyən evə əlində 4 kilo daşcaqla gedəcək. Başa düşdünüz? Və sizə öz gözəl sikim nəticəmizi göstərmək istəyirəm. İlk 90 polisi poxsu sizə təqdim edirəm. Dostum, papaya matı vermisən? Papa səni çox istəyir axı. İncə sikim raqatqaya qoy, gözünü atacağam. Translar, qəhbələr, cinayətkarlar, göçkən aylar, hələ trans şəhzadədən danışım. Qəhbəni qaldırıb qoyublar dağ başına. Elə bil dünənə qədər tində alma satan Rafiq bu deyildi. Şirinlər düz deyir, 40 dənə qəhbə yığılsa, onun kimi peysər doğanmaz. Ona görə də sənə bir dənə bomba məsləhətim var. Qayıt fermanda Markovun ək. Didavay, yəqin ki görüşmərik. Götünü sikərlər. Yer evə.